Bədənin və cismin bir çox hissəsinin sağlamlığı dişlərin və ağzın gigiyenasından asılıdır. Həzm prosesi dişlər vasitəsilə həyata keçir. Hər bir diş sinir ucları ilə əlaqəlidir. Bu baxımdan dişlərin fırçalanması sinir sistemini sakitləşdirir və boğazın da təmizlənməsinə xidmət edir. Allah Taalanın insana verdiyi dişlər çox qiymətli bir nemətdir və insan sağlamlığında mühüm amildir. Bu barədə hədislərdə də vurğulanır. Belə ki, Həzrət Peyğəmbər buyurur, Əgər ümmətimə çətin olmasaydı, hər namazda onlara dişlərini sürtməyi əmr edərdim. Eyni zamanda dişlərin sağlamlığı üçün hər 6 aydan bir stomatoloqa müraciət olunmalıdır. Stomatoloq Ceyhun Həmidov 1985-ci ildə Göyçay rayonunda anadan olub. Elə doğulduğu rayonda 2002-ci ildə 2 saylı orta məktəbi bitirdikdən sonra 2 illik orta əczaçılıq təhsili alıb. Daha sonra təhsilini davam etmək üçün Tibb Universitetinin stomatologiya fakültəsinə daxil olub. 5 illik təhsildən sonra 2007-ci ildə universiteti bitirib və artıq 8 ildir ki, stomatoloq kimi fəaliyyət göstərir. 9-cu sinifdə bəlli olmuşdu kim hara gedir, kim hansı ixtisas seçib. Bizim haradasa 9-cu sinifi tədris ilinin sonlarına yaxın bizim bir ingilis dili müəlliməmiz var idi. Fatma müəllimə. İndi hal-hazırda məzunu olduğum Elton Əkbərov adına 2 saylı orta məktəbin direktorudur. Mən həmişə ona minnətdaram. Nəyə görə? Çünki o gəldi sinifə, uşaqlarla bir sorğu keçirtdi ki, kim hansı ixtisası seçib, kim hara getmək istəyir. Sual mənə çatanda dedim, müəllimə, mən hələ seçim eləməmişəm. Mən bütün fənləri oxuyuram, seçim məsələsində də çox böyük çətinliyim var. O, çox belə qürur hissi ilə, belə fəxirlə dedi ki, Ceyhun, sənə həkimlik yaraşır. Bu söz məndə çox dərin təsir qoydu. Mən oxuyurdum düzdür, mən kimya, biologiya, fizika bu fənləri oxuyurdum, qiymətimi də alırdım. Amma bu fənlər mənim üçün çox çətin idi. Yəni, tip sahəsinə getməyi heç ağlımdan da belə keçirmirdim, amma haradasa düşüncəmin dərinliklərində var idi, istəyirdim. Amma çətin olduğuna görə özümü bu şeydən uzaqlaşdırırdım, bu fikirdən uzaqlaşdırırdım. Onun o sözü mənim bu fikrimi təsdiqlədi və mən onun sayəsində tip sahəsinə yönəldim. Mən həmişə də ona minnətdaram, hər görəndə də mən hər dəfə də ona Bu barədə öz təşəkkürümü ona bildirirəm. Bir dəfə mən tələbə olarkən mən rayondaydım. Atam mənə bir nəfəri göstərdi. O bir nəfər ki, o dişlərinə baxmayan bir adam idi. Çox səliqəsiz görkəmdə dişləri var idi. O məni yoxlayırdı. Sual verdi ki, oğlum, o adamın dişlərini düzəldə bilərsən. Dedim, əlbəttə düzəldərəm. Elə o cür səliqəsi olmayan, o cür dişlərinə fikir verməyən adamların dişlərini düzəltmək bizim üçün bir dəyişiklikdir. Yəni, həmişə öz səliqəsində, öz təmizliyində, öz düzənində olan adamların dişlərini düzəldəndə heç o qədər də O fərqi hiss eləmir ətrafda olan insanlar, amma mən o cavabı verdim və elə o cavabın üstündə qaldım. Heç çəkinmədim, yəni hər cür ağız boşluğu ilə rastlaşdıq. Bu işin çətinliklərindən biri bu. İkinci tərəfi də biz bir insanla işləyirik. Yəni insan orqanizmasına birbaşa müdaxilə edirik, yəni ağız boşluğu olmasına baxmayaraq, insanla işləmək, canlı bir məxluqla işləmək çox məsuliyyətlidir, çox həyəcanlıdır. Hətta bəzi əməliyyatlarımızdan sonra, implant əməliyyatlarından və qeyri əməliyyatlardan sonra elə bu yaxınlarda pasiyent mənə sual verdi ki, doktor, adətən əməliyyatlar eləyən həkimlərimiz çox soyuqqanlı olurlar, çünki onlar qan görürlər. Amma dedi, sən çox məsuliyyətli, çox belə hisslərlə yanaşırsan bu işə. Mən də
dedim, məncə belə olsa daha yaxşı olar. Yəni, o pasiyentin bütün ağrısını, sancısını, onun nələr keçirdiyini mən o pasiyentlə bərabər yaşayıram. Əvvəl işə başladığım vaxtlarda pasiyentlər çox belə qürur hissi ilə gəlirdilər ki, doktor, mənim dişlərim çox sağlam idi. Hətta mən dişimlə fındıq sındırırdım, qoz sındırırdım. Bu cür sözlər eşitdim mən pasiyentlərdən. Yəni, bu heç yol verilməzdi. Bizim dişlərimiz normal sərtlikdə olan qidalar üçündür. Allah onun üçün yaradıb bizim dişlərimizi. Yəni, o dərəcədə sərt bir şeyləri dişlər arasına salmaq, sındırmaq, bu qətiyyən yol verilməzdi. Dişlərin sağlam olması üçün təmizlik məsələsi özünüz qeyd elədiniz, bu çox önəmlidir. Amma pasiyentlərimizin ən çox diqqət eləməli olduqları məsələ budur ki, pasiyentlər hər 6 aydan bir, stomatoloqun müayinəsində olmalıdırlar. Dişlərin kariyesini əlaqələndirirlər daxili orqanlarla. Hər qrup dişlər, məsələn, kiçik ağzı dişlərinin kariyesi, məsələn, tutaq ki, daxildə hansısa bir orqanın patologiyası ilə bağlıdır. Orqanda hansısa bir xəstəlik var, kiçik və böyük fərqi yoxdur. O xəstəliyin səbəbi ilə həmin qrup dişlərdə kariyes əmələ gəlir. Kariyesin əmələ gəlməsinin qarşısını almağımız üçün, ala bilməyimiz üçün bizim üzərimizə düşən vəzifə düzgün təmizləməkdir, düzgün dişlərə qulluq eləməkdir ki, biz bundan artığını eləyə bilmərik. Yəni, bizim boynumuza düşən vəzifə bundan ibarətdir. Diş fırçasını seçərkən, fırçaların tük-tüklərinin materialına daha çox diqqət olunsun. Onların müəyyən qədər təbii olması daha şərtdir. Bəzi fırçalar var ki, onlar neylon tük-tüklərdən ibarətdir ki, onlar dişlərin üzərində müəyyən sürtünmələr əmələ gətirirlər. Yəni, hətta diş əti ilə, diş əti sərhədlərində müəyyən eroziya dediyimiz problemlər yaradırlar, sürtünmələr olur. O hissələrdə də müəyyən həssaslıq olur. Fırçanın üzərində olan tük-tüklərin biraz seyrək düzümdə olması şərtdir. Biraz sıx düzümlü fırçalar sanki bütöv bir şeyi xatırladır. Onun üzərinə biz pastanı qoyub dişlərimizi fırçalayanda pasta həmin tük-tüklərin arasına dola bilmir və diş məcunu diş fırçası tük-tüklərinin arasında qala bilmədiyinə görə fırçanın ağızda təmizləmə təsiri kənarda qalır. Sadəcə biz fırçanın özü ilə dişləri sürtmüş oluruq. Amma tük-tükləri seyrək olan və biraz qarışıq düzümlü fırçalardan istifadə eləsək, onların aralarında seyrək olduğuna görə aralarında diş məcunu daha uzun müddəti qalır və biz dişlərimizi fırçalayarkən diş məcunu və fırça vasitəsində ikisini bir arada tətbiq eləmiş oluruq. O diş məcunlarının ki tərkibində çox narın zərrəciklər var. Yəni, zərrəciklər deyəndə pasiyentlərin çoxusu çaşırlar. Onlar soruşurlar ki, doktor, tərkibində belə ulduz kimi bir şeylər var. Onlar bleskdir. O blesk olan pastaları nəzərdə tutmuram. Sadəcə o tərkibində olan o xırda zərrəciklər sanki bir şüşə tozunu xatırladırmış kimi bir tərkibdir. Onlar dişlərə bulaşandan sonra biz dişlərimizi bir-birinə toxunduranda bir səs də eşidirik, bir xırçıltı bir səs eşidirik. Bu tip pastaların təmizləməsi, daha dərindən təmizləməsi çox mükəmməl nəticə verir. Bizim diş ətlərimiz, diş ətlərimiz 2 milli, 3 milli və 1 milli dərinlikdə diş əti diş minasına birləşmir. Bəzi adamlarda 1 milli,
dərinlik var, birləşməyən dərinlik var, bəzi adamlarda 2, bəzi adamlarda 3. Həmən bu hissələr diş ərpinin yığılması üçün burada bir şərait var. Diş ərpi dediyimiz şey dişlər üzərində qalmış qidanın ən narın hissələridir. Bu diş ərpi dediyimiz şey müəyyən kristallar istəyimiz suyun tərkibindən onlara müəyyən kristallar hopduqda onlar diş daşına çevrilir. Bu diş ərflərinin təmizlənməsi üçün biz dişləri fırçalayarkən müəyyən metodlar var ki, o şəkildə fırçalamalıyıq. Fırçalama prosesinə başlamazdan öncə yaxşı olar ki, diş fırçasını biz isti suda 1-2-1 dəqiqə 30 saniyə saxladıqdan sonra və ağız boşluğunda ilıq su ilə yaxalanmalıdır, soyuq su ilə olmaz. İlıq su ilə yaxalandıqdan sonra isti sudan çıxarılmış fırçanın üzərinə diş məcunu yerləşdirilib fırçalama prosesinə başlamaq olar. Fırçalama prosesini biz adətən pasiyentlərimizin çoxusu da soruşanda bu cavabı verirlər ki, biz bu şəkildə fırçalayırıq. Yəni, bu bildiyimiz tərzdə ki, biz dişləri fırçalayırıq. Bu üsulla fırçalamada bizim diş əti məməcikləri dediyimiz diş ətləri var. Bu diş əti məməciklərində müəyyən sürtünmələr gedir. Sanki biz fırçanı bu tərəfə çəkdikdə bu diş əti məməcikləri bu hissədən qopur o tərəfə doğru və geri çəkdikdə bu hissələrdən qopur önə tərəf. Yəni, irəli-geri hərəkətlərdə qoparaq diş əti məməciklərinin aşağı çəkilməsinə və diş boyunlarındakı ətin aşağı çəkilməsinə səbəb olur. Bu, tamamilə yanlış bir metoddur. Bu üsulla ki, biz dişləri təmizləyirik, diş ətlərinin çəkilməsi dişlər arası məsafələrin boşalmasına səbəb olur. Dişlər arası məsafələr boşaldıqda da ora qida qalıqları, ərpin toplanması üçün daha əlverişli şərait yaranır və diş boyunlarında olan diş əti çəkilmələri də dişlərdə müəyyən həssaslıqlar ortaya gətirir. Ona görə biz dişləri fırçalayarkən aşağı çənədirsə, aşağıdan yuxarı süpürmə metodunu tətbiq eləməliyik. Yuxarı çənədirsə, yuxarıdan aşağı süpürmə metodu ilə dişləri təmizləməliyik. Bu süpürmə metodunda diqqət eləyəcəyimiz məsələ budur ki, biz süpürmədə fırçanı geri çəkməməliyik. Biz fırçanı ancaq diş ətinin üzərindən aşağıdan yuxarıya doğru hərəkət elətdirməliyik. Hətta diş ətinin üzərində belə ərf olur. Biz bu hərəkəti diş ətinin üzərindən gətirəndə diş ətinin üzərindəki ərpi də təmizləmiş oluruq və bu göstərdiyimiz bu diş əti ciblərinə dolmuş, bura biz paradontal yarıqlar da deyirik, dolmuş diş ərpini biz fırçanı aşağıdan yuxarı çəkəndə artıq bu arada qalmış yumuşaq diş ərpini də oradan sıxılmış formada çıxartmış oluruq. Və fırça diş ətinin üzərindən gəlib dişlərin üzərinə qalxanda artıq fırça dişlərin də arasına çox rahat bir şəkildə girmiş olur. Biz bu hərəkətlə həm diş ətinin üzərindəki ərpi təmizləmiş oluruq, həm diş ətində bir masaj prosesi gedir, diş ətində qan dövranı yaxşılaşır, ondan sonra diş ətinin masaj olması sayəsində əgər çəkilmiş diş əti məməcikləri və diş boyunun diş əti çəkilmələri varsa, o masaj hesabına diş əti qalxaraq diş boyununu daha rahat bir şəkildə tuta bilir. Bu mərhələdən sonra biz gəlirik dişlərimizin içərisini necə təmizləyək. Pasiyentlərimizin çoxusu bundan çox şikayətlənir ki, dişlərinin iç tərəflərinin təmizlənməsi ögümə refleksi yaradır. Biz bu səbəbdən xüsusən də alt çənədə dişlərimizin iç səthlərini təmizləyə bilmirik. Bunu aradan qaldırmaq üçün xüsusi diqqət eləmək lazımdır ki, biz nəfəs alarkən fırçalama prosesində burundan nəfəs almalıyıq. Əgər ağızdan nəfəs alsaq, o ögümə refleksi daha çox aktivləşir, bu da pasiyentlərimizi narahat edir. Dişlərimizin içərisinin fırçalanması daha önəmlidir,
çox daha diqqət olunmalıdır. Çünki o tərəflər bizim üçün görünməyən tərəflərdir, amma daha çox təmiz olması lazım olan tərəflərdir ki, biz o hissələri də həmçinin yenə də 45 dərəcə bucaq altında tutaraq içəri tərəfləri düzdür. Adətən tövsiyə olunur ki, dişlərin iç səthini də süpürərək təmizlənsin, amma süpürərək təmizlənmə biraz çətin olduğuna görə biz tövsiyə edirik ki, elə bu şəkildə dişlərin iç tərəfləri bu şəkildə təmizlənsin. Bütün bu etaplar həm üç sənədə təkrarlanır, həm alt sənədə təkrarlanır. Ondan sonra bizim sərt diş əti ilə yumuşaq yanaq sərhədi dediyimiz bir yer var. Həmin yerdə diş fırçasının plastmas hissəsini, qauçuk hissəsini dişə toxundurmadan həmin hissədə bir hərəkətlər eləməyimiz bizim çox faydası var. Bu da diş ətinin qan dövranının yaxşılaşmasına xidmət edən bir üsuldur ki, bunu eləməyimizdə bir fayda var. Sonrakı etapda yanağın iç səthini fırça ilə təmizləmək, ön tərəflərdə də, dodaq tərəflərdə də və yanaq tərəflərdə də yanağın iç səthinin təmizlənməsi də ağzı çox təravətli bir vəziyyətə gətirir. Sonra əgər bəzi fırçaların arxa hissəsində dil təmizləyicisi var, xüsusi rezin parçalar var. Bəzi fırçalarda da o yoxdur, bəzi fırçalar sadəcə tükçükdən ibarətdir. Ona görə də, yəni, əgər arxada dil təmizləyicisi yoxdursa, fırçanın tükçüklü tərəfi ilə dilin üzərini də təmizləməkdən çox şikayət edirlər ki, dilin üzərini təmizləmək də çətindir, bu da öyümə refleksini aktivləşdirir. Ona görə də yenə də burundan nəfəs almaq şərti ilə fırçanı nə qədər mümkündür, yəni hansı sərhəddə qədər bizdə öyümə alınmır, öyümə olmur, o sərhəddən fırçanı qoyaraq arxadan önə doğru dilimiz üçün. Çünki dil elə bir orqandır ki, onun üzəri məxmər kimi bir xovlu bir orqandır, sanki belə deyək, tükçüklü bir orqandır. Ona görə onun üzərinin təmizlənməsi vacibdir, şərtdir. Bu, dad bilmə hissiyatını daha da yaxşılaşdırır. Dişlərin fırçalanması biz kitablardan bu cür oxumuşuq ki, 3 dəqiqə, 5 dəqiqə arası bu qədər məsələn fırçalama prosesi davam eləməlidir. Amma mən bilmirəm, bəlkə də stomatoloq olduğuma görədir, yoxsa bu məndə daha çox davam edir. Dişlərin fırçalanmasında təmizliyin əldə olunma nöqtəsinə biraz həssas yanaşmaq lazımdır. Biz dişlərimizin təmiz olmasını necə hiss eləyə bilərik? Yəni, belə bir sual çıxır ortaya ki, biz necə bilək ki, bizim dişimizdə bu fırçalama prosesindən lazımi təmizliyi əldə elədik? Əgər biz tez-tez stomatoloqumuzun yanında oluruqsa, diş daşlarının, diş ərklərinin təmizlətdirmə işini yerinə yetiririksə, bu etapdan sonra biz dilimizlə dişlərin iç səthinə, həm üst sənədə, xüsusən də alt sənədə dilimizlə dişlərin arxasına toxunduqda xüsusi bir hamarlıq hiss edirik. Bu hamarlıq dişlərimizin ən təmiz vəziyyətidir. Bu stomatoloqun təmizliyindən sonra həmən o hamarlığı əgər biz qoruyub saxlaya bilsək, onda bizim dişlərimizdə heç vaxt diş ərpi, diş daşı əmələ gəlməyəcək. Bir stomatoloq kimi Ceyhun bəy kürdanla, yəni bildiyimiz diş çöpləri ilə dişləri təmizləməməyi məsləhət bilir. Çünki bu sərt material olduğundan dişlər arası toxumalara zərər verərək diş əti qanamalarına və diş əti çəkilmələrinə səbəb olur. Ən məsləhətlisi budur ki, dişi təmizləmək üçün həftədə 3 dəfə diş saplarından istifadə edilsin. Bunu da qeyd eləmək yerinə düşərdi. Diş saplarından istifadə eləmək çox vacibdir, vaxt aşırı. Heç olmasa həftədə 3 dəfə diş saplarından floss diş sapları var ki, bu satışda da var. Adi floss saplar, adi diş arası təmizləmək üçün istifadə olunan floss saplar bu şəkildə buraxılır və
Bunların istifadə qaydası müəyyən bir ölçünü biz götürdükdən sonra bu şəkildə belə bir əks dolama yöntəmi ilə bu şəkildə dişlər arasına yuxarı çənədə və ya aşağı çənədə bu şəkildə dişlər arasına keçə bilərik. Mən bayaq bunu qeyd elədim ki, pasientlərimiz axı dişlərin aproksimal birləşmə nöqtələri daha kip olduğuna görə, aşağıda biraz geniş olduğuna görə o hissədən dişlər keçirəndə bu tez bir zamanda keçir və diş ətini kəsir və qanama olur. Əgər bunu nizamlaya bilməyən, yəni diş əti qanadan pasientlərimiz bu floss sapların başqa bir növündən istifadə edə bilərlər. Həmin növ də bu növ saplardır ki, bunlar da satışda var. Bunların bu hissəsi, bu da floss materialdandır. Bu hissəsi daha sərtdir və ortada belə bir süngərli hissə var. Belə bir süngərli hissə var. Süngərli hissədən sonra da yumuşaq floss, bayaq göstərdiyim floss sap kimi davam eləyir. Bunun istifadə qaydası necədir? Biz bunu uç hissəsini dişlər arasından keçirdikdən sonra içəridən çöləmi, çöldən içərimi, fərqi yoxdur, kimə necə rahatsa keçirdikdən sonra bu dişlər arasında bu süngərli hissə dişlər arasına keçəndə süngərli hissə dişlər arasını daha rahat bir şəkildə təmizləməyə imkan yaradır. Və bunu keçirdikdən sonra bu süngərli hissəni biraz dartaraq irəli-geri hərəkət etdirmək olar. Ondan sonra da bu hissə ilə də davam eləmək olar, amma bu sap onun üçün nəzərdə tutulub ki, bunun bu hissəsi məxsusdur diş aralarını təmizləməyə, bu hissələri də əlimizə dolamaq üçün, barmaqlarımıza dolamaq üçün rahatdır bunu istifadə eləmək. Çürümüş dişlərə iki yöntəmdən yanaşırıq, terapevtik, yəni müalicə metodları ilə, plomplama metodu ilə və ortopedik, yəni onun üzərinə müəyyən qapaqlar qoymaq, müəyyən güdül dediyimiz vasitələrdən istifadə eləmək, diş tazını bərpa eləmək və üzərinə müəyyən materiallardan, qapaqlarla bərpa eləmək mümkündür. Plomplama prosesini iki cür həyata keçirməyimiz mümkündür. Həm ağız daxili bərpa eləmək, yəni karyoz boşluq təmizlənir, çürümüş toxuma təmizlənir. Təmizləndikdən sonra biz plomb materialını ağızda yerləşdiririk və orada onun təbii formasını, fissurlarını, cizgilərini veririk. Təbii ki, üst dişdən təmasını təmin eləmək şərti ilə. Bir dərhal, yəni pasientin dişin təmizləndikdən sonra dərhal plomb diş boşluğuna, karyoz boşluğuna qoyulur və pasient yola salınır. Bir başqa plomplama metodu da var ki, son günlər biz bunu daha çox tətbiq edirik. Bu, pasientlərimizin yorulmaması üçün daha faydalıdır, ağzı çox açıq saxlamamaq üçün daha faydalıdır. Biz karyoz boşluğu təmizləyib müəyyən forma verdikdən sonra karyoz boşluqdan bir ölçü alaraq biz bu boşluğa qoyulacaq plombu laboratoriya şəraitində hazırlayırıq. Sanki bir bura qoyacağımız plombanı öz təbii görkəmi ilə, öz təbii fissurları ilə, cizgiləri ilə laboratoriya şəraitində hazırlayırıq və həmən plombu bütöv şəkildə karyoz boşluğa biz onu yapışdırırıq. Bəzi dişlərlə pasientlərimiz müraciət edirlər ki, o dişlərin artıq tacı yox bir səviyyədədir. Mən bu dişi nəzərdə tuturam. Yəni, bu dişi biz yanındakı yan kəsici dişlə müqayisə eləsək, bu köpək dişidir. Müqayisə eləsək, bunun tacı fikir versək görək nə səviyyəyə qədər bu dağılmış bir dişdir. Bu cür dağılmış dişlərin bərpası bu üsullarla mümkündür. Bu hazırlanmış bir tərkibi də kobalt xrom, nikel xrom tərkiblərdə olurlar. Bunun da orqanizmaya heç bir mənfi təsiri yoxdur. Belə bir material hazırlanır. Bu material
Hər bir dişində sinir çıxan kanalları olur. Ora vaxtı ilə əgər müalicə olunmuş dişdirsə, orada müəyyən kanal plombları var. Biz o kanal plomblarının müəyyən qədərini boşaldıq. Kanal daxilindən ölçü alaraq belə bir metallar hazırlayıb, diş üzərinə biz onu yapışdırırıq. Bu çox faydalı bir bərpa metodudur ki, bunun üzərinə düşən yük bərabər şəkildə bu metalın bu iynəsi vasitəsilə birbaşa dişə ötürülür. Bəzi hallarda da ştiflər dediyimiz yivli vintlər var ki, onlardan da istifadə olunur, amma ən çox istifadə elədiyimiz metod budur. Bu dişin tacını tam bərpa eləyir və çox uzun ömürlü bir nəticələrimiz də var. Bu şəkildə bunu biz müəyyən başqa materiallardan da hazırlaya bilirik. Məsələn, ön dişlərdirsə, bunları zirkonium materiallardan da hazırlayırıq ki, üzərinə qoyulacaq zirkonium adlı materiallar dişin özünün rəngini altdan biruzə verir deyə altdakı materialın da şəffaflığını təmin eləməliyik ki, üstünə, üzərinə qoyulacaq metalsız keramikalarımız altdan özünü göstərməsin. İmplant dediyimiz titan materialdan olan və üzəri müəyyən sətlərlə örtülmüş yivli bir parçadır ki, bu diş kökünü əvəz edə bilən bir parçadır. Bu sümük içərisinə yerləşdirilir, çənə sümüyü içərisinə yerləşdirilir və 3 ay gözlədikdən sonra, bəzi hallarda 6 ay gözlədikdən sonra, yəni gözləməz vaxtı ona görə lazımdır ki, bu implantlar sümüklə inteqrasiya olsun, sümüklə əlaqəyə girsin. İmplantlar adətən itirilmiş dişlərin yerini bərpa eləmək üçün implantları istifadə edirik. İmplantlar əgər biz bir diş və ya bir neçə diş itirmişiksə, onun yerinin bərpası üçün məsələn, bu pasientimizdə 2 diş əskikliyi var. Bu 2 diş əskikliyini qeyri-implant yolu ilə bərpa edirik desək, ön tərəfdən bir sağlam diş yonulmalıdır, tamlığı pozulmalıdır. Arxa tərəfdən də digər bir sağlam diş yonulub, tamlığı pozulub, körpüvari protezlə, yəni çıxmayan keramik qapaqlarla və ya başqa materiallarla bərpa olunmalıdır. Bu metodla bərpa üsulu zamanla müəyyən nöqsanlar ortaya çıxarır. Biz burada itirdiyimiz sağlam dişlərin yonulmasıdır ki, biz bunları itiririk və zaman keçdikcə bu dişlərin ətrafında sümük toxuması azalır, diş əti çəkilmələri baş verir. Bunun da səbəbi budur ki, bu dişlər təkcə öz yüklərini deyil, bu arada olan 2 diş əskikliyini aid olan dişlərin də yükünü öz üzərlərinə götürürlər. Biz implantları 3D dediyimiz kompüter volumetrik tomografiya vasitəsi ilə implantlarımızı qoyuruq. Bu bizə imkan verir ki, biz pasientə yanaşmamışdan, yaxınlaşmamışdan öncə pasientin çənəsində sinir hansı məsafədə yerləşir, hansı proyeksiyada yerləşir və implantlarımızın uzunluğu nə qədər olmalıdır, implantlarımızın diametri nə qədər olmalıdır, biz bunu əməliyyatdan öncə planlayırıq. Yəni, əməliyyat prosesində artıq biz seçim qarşısında qalmırıq ki, burada biz hansı uzunluqda implant qoymalıyıq, hansı diametrdə implant qoymalıyıq. Bu kompüter tomografiya vasitəsi ilə elədiyimiz planlama çox önəmlidir, çox vacibdir. Yəni, məsləhət odur ki, pasientlərimiz öz həkimlərindən bunu tələb eləsinlər. Kompüter tomografik bir planlama əsasında implantlar yerləşdirilsin. Bu çox önəmlidir. Bugünün müasir tələbləri budur. Müəyyən pasientlərimiz də olur ki, onların ağızlarda protez istifadə edirlər, çıxan protezlər istifadə edirlər. Çıxan protezləri ağızda saxlamaq o qədər də asan olmur.
çətinlik yaradır. Xüsusən də alt sənədə daha çox şikayət edirlər ki, alt sənədə protezi saxlamaq çətindir. Bu da zamanla müəyyən bir müddətdir ki, artıq məsələn bir pasiyent ki var, məsələn müəyyən bir bəlli bir zamanda alt sənədə protez gəzdirib, o artıq sümükdə müəyyən bir deformasiya yaradıb ki, protezin ağızda qalmağı artıq çənə protezi ağızda saxlaya bilmir. Bu cür pasiyentlərimizdə də tövsiyəmiz budur ki, onlar hətta 2, 4, 6 implant yerləşdirərək protezin ağızda sabit qalmasına dəstək ola bilərlər, kömək ola bilərlər. Hətta o 2 implant yerləşdiriləndə də, 4 implant yerləşdiriləndə də və üzərinə protez elə, həmin özlərinin istifadə elədiyi protezi biz dərhal yerinə qoya bilirik. Yenidən bəzi hallarda əgər pasiyentimizin protezi normal bir protezdirsə, elə sadəcə 2 implant yerləşdirib, öz protezini də ağza yerləşdiririk. Bu çox razı qaldıqları bir məqamdır. Çünki uzun bir zaman ərzində protezi ağızda saxlaya bilməməklə şikayətlənən pasiyentlər, qidanı normal çeynəyə bilməyən pasiyentləri bu implantlar vasitəsilə də biz onlara kömək edə bilirik.